Məmmədov Elnur İsrafiloğlu Daşyasan rayonu Xoşbulaq kəndində anadan olub. Ailəsi ilə birlikdə müəyyən dövrə kimi orada yaşayıblar. Sonradan Gəncə şəhərinə köçüblər. Gəncənin Vtaroytsast adlanan ərazisində məskunlaşıblar. Elnur Məmmədov Gəncə Kənd Təsərrüfatı Akademiyasını bitirib, amma ixtisasına uyğun iş tapa bilmədiyindən 2013-cü ildən müddətdən artıq xidmətçi kimi silahlı qüvvələrdə xidmətini davam etdirib. Kəşfiyyatçı əsker olub, ailəli olub, 4 yaşında 2 əkiz qız övladları var. Oktyabrın 2-sində Murovdağ istiqamətində hücum zamanı yoldaşları ilə şəhid olub. Amma cəsədləri yalnız 51 gündən sonra, noyabrın 23-də götürülüb və dəfn olunub. Şəhid anası Mayisə Pirverdiyeva bildirir ki, qeydiyyatdə Daşkəsəndə şəhid oğulları yaşadıqları Gəncə şəhərində dəfn olunduğuna görə, iki inzibat rayon arasında çaşbaş qalıblar. Elə dövlət rəsimlərini də təkcə dəfində görüblər. Səfərbərlik üzrə dövlət xidmətinin 3000 manat dəfn xərci üçün verdiklərindən başqa heç bir maddi kömək görməyiblər. Ana bildirir ki, tanıdıqları şəhid ailəsinin 650 manata başdaşı qoydurduqlarını eşidəndə canlılarını əlavə qayğı alıb, onları da bu aqibət gözlədiyini düşünürlər. Nümayəndəsi bir dənə şəhid götürüldüyü günün gəldiyindən başqa heç gəlib nə bizlə maraqlanıblar, nə onun uşaqlarından maraqlanıblar, nə soruşublar, nə eləyiblər. Bax, bir dənə bu qapıya gələn oldu. Bir dənə şəhidin götürüldüyü günü gələndən başqa heç kim gəlməyib. Heç kim maraqlanmır. Yox, heç kim. Bax, Daşkəsən rayonundan heç kim gəlmir bu qapıya ki, görək bu şəhid, şəhidin burada uşağı, ailəsi, nə fərd olanı, nə ayrılır, nə yiyirlər, nə içirlər. Bir elə gələk bir saat heç olmasa bir otaq dərdlərlə şərik olaq. Heç kəs gəlmir. Ailənin ikinci oğlu Məmmədov İsa İsrafil oğlu da savaş başlayan gündən könüllü cəbhəyə yollanıb. Cənub cəbhəsində Füzulidən Şuşaya kimi döyüş yolu keçib, yüngül qəlpə yarası da alıb. Qardaşının şəhidliyinə görə bir neçə gün əvvəl tərxis olunub. Getdi. O, Polat Həşimov vurulanda heç mən bilmirdim. Mənim o bir soğulum, o bir otaqdan. Gözləri dolmuş. Telefonda gəldi Erməniyədana belə istənər başla söyə-söyə ki, mama buna bax, generalı vuruqlar, dedi bunlar. Generalı vuruqlar, az qalırdı kimi qarşısın. Evdə idi, elə bəxlər getdi üzdə, harası işi var idi. Getdi, gedib xəlvəti hərbi biletini götürüb ki, yazılmışdı bizi, heç xəbərimiz yox idi, gedib onu könüllü yazıldı onunla. Könüllü yazıldı, getdi. Orada o Füzulinin alınmasında zaten, o Qarabağ bölməsində hamısında iştirak edib. Axırında da Şuşada olub. Şuşadan da yaralanıb, əli də yaralandı. Orada əli ucundan nəsə dəyib yaralanmışdı o gün, hələ də qutarmayıb, hələ də heç qutarmayıblar. Heç bu oğlum da belə şəhid oldu. Şəhid olmağına görə də bunu bıraxdılar. Şəhid ailəsi onlara məxsus Daşkəsəndə olan pay torpaqlarının da mənimsənilməsini qeyd edib. Mən bu şəhid olan oğlum Daşkəsəndə kvadrat qalırdı. Getdim, müraciət elədim icra nümayəndələrinə ki, icra hakimiyyətinin özü yox idi. Daşkəsən niyə xoşbulaqla? O iki torpaqlarını almaq üçün də uşağımın özümün orada bizim də haqqımız var.